Xankəndi, Xəlfəli, Tuşlu torpaq yolu ilə hərbi kardeşin növbəti hərəkəti qeydə alınıb. Görüntülərdə Rusiya Sülhməramlı kontingentinin 2 UAZ Patriot markalı avtomobilinin ermənilərə məxsus və hərbi məqsədlər üçün nəzərdə tutulmuş 3 UAZ avtomobilini müşayiət etməsi qeydə alınıb. Hərbi texnika karvanı Xərfəli yolu ilə Ermənistan-Xankəndi istiqamətinə hərəkət edir. Rusiya Müdafiə Nazirliyi yaydığı bülletendə bildirib ki, Sühməramlılar Görüz-Xankəndi marşrutu üzrə humanitar yük daşıyan daha bir karvanı müşahidə ediblər.